Salamlar və sayğılar Cüneyli, Quzeyli, Bütöv Azərbaycanlılar. Mən Pınar Şakir, Qadınca Verilişində yenə siz əzizlərin qarşısındayım. Əziz izləyicilər, hər zamankı kimi bu gün də çox maraqlı bir qonuyla siz əzizlərin qarşısındayıq. Başlıqdan da görüldüyü üzrə bu gün musiqinin psixolojimizə olan təsiri mövzusunu danışacağıq. Sizin də bildiyiniz kimi musiqi yalnız zövq qaynağı deyil, eyni zamanda insanın duyğusal və zihinsəl durumuna güclü etkilərdə bulunan bir aracdır. İnsanlar musiqi aracılığı ilə duyğularını ifadə edər, düşüncələrini şəkilləndirər və hətta həyatlarına yeni rənglər qatarlar. Bu gün psixoloji alanında uzman və musiqişünas çox dəyərli bir qadınla birlikdə bu qonunu dərinləməsinə incələyəcəyik. İlk öncə əziz qonağımızı sizə təqdim etmək istəyirəm. Dəyərli psixoloq, musiqişünas Bahar xanım Bəylərova. Xoş gördük sizi, Bahar xanım. Xoş gördük. Mən də hər kəsi salamlayıram. Bahar xanım, söhbətimizə belə başlamaq istəyirəm ki, klassik bir soru ilə başlamaq istəyirəm. Musiqinin insan psixolojisinə etkisi haqqında siz bir mütəxəssis olaraq nə düşünürsünüz? Musiqinin insan psixologiyasına təsiri ta ana bətnindən başlayaraq başlayır. Nəinki psixoloji təsiri, eyni zamanda beynin yapılanmasında da musiqinin təsiri çox böyükdür. Musiqinin təsiri artıq ana bətnindən olduğu elmi tədqiqatlar nəticəsində də elmə məlumdur. Və uşaqlıq dövründən bizə oxunulan laylalar, eyni zamanda bizim bağça yaşımızda eşitdiyimiz musiqilər, eyni zamanda məktəb, yeniyetməlik dövründə dinlədiyimiz musiqilər psixologiyamıza təsir edir və eyni zamanda da şəxsiyyətimizin formalaşmasında çox böyük rol oynayır. O səbəblə də həmişə deyirik ki, dinlədiyiniz musiqilərə diqqət edin. Çox gözəl vurğuladınız, Bahar xanım. Məncə, musiqi bəzən kəlamələrin ifadə edə bilmədiyi o dərin duyğuları açığa çıxarır. Buna görə musiqi insanın iç dünyasında saxlı qalan o dərin duyğuların gün üzünə çıxması aracı bir şəklindədir. Bəlkə də buna görədir ki, musiqini dinlədiyimizdə dərin bir huzur və ya hüznə dalırıq. Mən hər zaman belə düşünmüşəm ki, musiqi psixolojik açıdan incəlikli və dərin bir dil kimidir. Doğrusu, Bahar xanım, siz də fərqli musiqi türlərinin psixolojik etkiləri də mi fərqlidir? Bəli, biz bunları bəzən yanlış anlaşılır ki, janrlara bölürük, hər hansısa bir janr yaxşı təsir edir, hər hansısa bir janr pis təsir edir. Əsla söhbət janrdan getmir, söhbət musiqinin həm nəzəri tərkibindən gedir, həm ladından gedir, həm ora daxil hansı ritmlər üzərindədirsə ondan gedir. Mən dissertasiya işimi yazanda da orada ən doğru ifadə bunu seçdim. Çünki başqa cürə bu işin içindən çıxmaq olmur. Ən gözəli estetik və estetik olmayan musiqi. Yəni, insana gözəl hisslər, gözəl düşlər, gözəl düşüncələr hiss etdirən, bəxş etdirən və etdirməyən. Və bunu da müşahidə edirik ki, hər bir janrın içərisində estetik olan və estetik olmayan musiqilər var. Yəni, bir musiqi dinləyərsiniz ki, o sizə ali düşüncələr hiss etdirər, sizi çox kaliteli xəyal qurdurar, belə deyim. Amma elə musiqi dinləyərsiniz ki, siz həyatdan bezərsiniz. Və çox maraqlı bir məsələdir ki, burada təkcə o mahnıların sözlərinin necə olduğu sizə o düşüncəni vermir. Musiqinin özü o düşüncəni verir. Çünki musiqi sözdən daha qüvvətlidir. Siz mahnını insanlar dinləyəndə sözlərinə görə deyil, musiqisinə görə əslində dinləyirlər. Yəni, musiqi onlara bir şey hiss etdirir deyə o mahnını dinləyirlər. O səbəblə də ən kritik bizim dəyərləndirdiyimiz dönəm
yeniyetməliyə qədər olan bir dönəmdir. O səbəblə də həmişə valideynlərlə də çalışanda, musiqi müəllimləri və yaxud da psixoloqlarla da çalışanda mütləq o yaş qrupunun dinlədiyi musiqilərə diqqət etmələri və həmin musiqilərin o dinləyən uşaqlara, dinləyən yeniyetmələrə və yaxud da gənclərə hansı düşüncələri bəxş etdiyi mövzusu həmişə bizim ən önəmli mövzularımızdandır. Çünki musiqi insana intihar etdirər, musiqi insanı sağaldar da. Burada çox incə bir çizgi var. Bu çizgidə də məsələ yenə onun hiss etdirdi. Yəni, estetik və estetik olmayan musiqi. Çox doğrudur. Bahar xanım, mən həmişə belə düşünmüşəm ki, fərqli musiqi türləri insanın fərqli yönlərinə toxuna bilir. Məsələn, klasik muzik insanda zehinsəl bir dinclik yaratarkən, caz özgürlüyü və doğaçlamayı simgələyir insanın içində. Psixolojik durumumuza görə dinlədiyimiz musiqinin dəyişməsi də musiqinin ruh halımıza nə qədər yaxından ilişkili olduğunu göstərir. Bu konuda siz nə düşünürsünüz? Mən belə düşünürəm ki, bunları ümumiləşdirsək çox yanlış olar. Çünki elə insan var ki, klasik musiqi dinlədərsiniz, Mozartı dinlədərsiniz, yəni depresiya düşər, oradan çıxmaz. Yəni, hər insanın elə musiqi mədəniyyəti var ki, mən buna belə deyim. Çünki musiqi əslində bir mədəniyyət kodudur. Elə mədəniyyət kodlu insanlar var ki, yəni onların bu musiqi zövqü necə formalaşıbsa, onlara iyi gələn musiqidir. Biz onların əksini dinlədib bu sənə yaxşı təsir eləyəcək deyə sizdə ona ziyan verə bilərik. Mən bunun ən bariz nümunəsini öz tədqiqatımda gördüm. Yeniyetmələrə, məsəl üçün, istəyirik ki, klasik musiqi dinləsinlər, hamısı çox yaxşı hiss edən bir şəxsiyyətə çevrilsinlər, ali hisslər olsun. Amma mən gördüm ki, mən onlara klasik musiqi dinlətərək güya yaxşılıq eləmək istəyəndə mən onlara ziyan verərəm. Çünki onların sığındığı bir mədəniyyət kodu var. Hansı ki, onlar o musiqi ilə özlərini müəyyən qədər motivasiya eləyirlər. Biz birinci onların o motivasiya eləyən musiqi onları niyə motivə edir? Onun içindəki ruh halı nədir? Biz ona hansı musiqi ilə dəyişsək əslində onu daha kaliteli musiqi dinləməyə cəlb eləyə bilərik? Biz onu düşünməliyik və burada sadəcə söhbət ondan gedir ki, təbii ki, klasik musiqilər, istər Avropa, istər Azərbaycan klasik musiqiləri həqiqətən də çox yəni, əsrarəngiz bir musiqi parçalardır və hələ də, məsəl üçün, muğamlar, hələ də onların nəzəri tərəfini araşdıra bilən, yəni, araşdırırıq, amma hələ də tam möcüzəsini aça bilməmişik. Eləcə də Avropa klasik musiqiləri də bu qəbildəndir. Amma bu dövr bir insanla, hansı ki, onun böyümə şəkli o musiqilərlə haşır-neşir olmayan bir insandırsa, maalesef biz ona klasik musiqi dinlətib də onu həmin o huzura erişdirə bilmərik, əksinə ziyan verərik. O səbəblə biz, məsəl üçün, musiqi terapiyasında da mütləq şəkildə danışanın hansı musiqi kültüründən gəldiyi, uşaqlıq və yeniyetməlik dövründə hansı musiqilərə sığındığını araşdırıb, daha sonra onun üzərindən artıq, İşte fərqli musiqi terapiyasında fərqli metodikalar var. O metodikalarla çalışaraq onunla bərabərcə onun qəbul etdiyi musiqi ilə sadəcə onu iyiləşdirmək olar. Hər kəsin mədəniyyət kodu nə isə onunla ona yaxınlaşmaq daha doğrusu. Bahar xanım, az öncə musiqi terapiyasından danışdınız. Bu musiqi terapiyası haqqında düşüncələriniz nədir? Bu terapi hansı psixolojik sorunların çözümünə etkili ola bilir? Musiqi terapiyası çox qədim tarixə malikdir. Bizim, məsəl üçün, Qobustan qayalarındakı rəsimlər eyni zamanda ona bariz nümunəsidir ki, Azərbaycan mədəniyyətində də olub bu. Yəni, insanların birləşməsinə səbəb olan, insanların münasibət
Hətta mən deyərdim ki, dildən öncə yaranıb musiqi. Niyə bunu belə deyirəm? Çünki arxeoloji qazıntılar zamanı tapılan musiqi alətləri araşdırılır ki, hələ danışığın, hələ nitqin olmadığı dövrdə yaranıb. Demək ki, insanlar ünsiyyəti belə bir musiqi avazla bir-birlərlə saxlayıblar. Və musiqi terapiyasının ən, yəni türk xalqlarında ən parlaq zamanı Osmanlı Səlçuq dönəmində olub, sonra maalesef biz bu şeyi çox da unutmuşuq. Sonra Avropa bunu artıq tədris prosesinə daxil eləyib, universitetlərdə proqramlar yaradılıb və s. və laxın. Bu son illərdə başlayıb artıq Türkiyədə və ufaq-ufaq Azərbaycanda bunu qulaqdan necə deyərlər, daxil eləməyə çalışır ki, belə şey var. Artıq Azərbaycanda da bu tədrisə daxil edilsin, ən azından magistr səviyyəsində. Çünki bir ifadə də vardır, ruhu xəst olmayanın bədəni yatağa düşməz deyə. Və musiqi terapiyası istər var Amerika Musiqi Terapiya Asosiasiyası var, Dünya Musiqi Terapiya Asosiasiyası var və onların səhifələrində musiqi terapiyasını kimlər istifadə edə bilər və nələrə bu xeyirdir? İstər psixoloji durumlar, istər məsəl üçün qocalar evində olan çalışmalar, istər təhsildə musiqi terapiya, yəni o qədər böyük bir alana xitab edir ki bu, amma maalesef musiqi terapiyasının uygulandığı metodikalar hansı ölkədə tətbiq olunacaqsa, ora uyarlanmalıdır. Bir xalqın öz musiqi kodu vardır və hər bir metodikanı da hər bir xalq götürüb özünə uygulaya bilməz. Bunun üçün həmin ölkələrdə bu uygulanmalıdır. Bir neçə il bundan əvvəl istər təşkil elədik Azərbaycanda Respublika səviyyəsində musiqi terapiyası konferansı, 2019 səhv eləmirəm, 20-ci illəri idi təşkil elədik beynəlxalq musiqi terapiya konferansı ki, artıq bütün dünyada uzmanlar bununla bağlı çox ciddi elmi tədqiqatlar aparırlar, artıq Azərbaycana da gəlsin bu. Maalesef hələ tam nail olmamışıq bunu. Çünki bunun üçün ixtisasçı yetişməlidir, ixtisasçı yetişməlisi üçün də bunun üçün bu ixtisaslar yaranmalıdır. Və mən deyərdim ki, tam da bugün, tam da dünyanın bugün robotlaşma, bugün yapay zeka, bugün bütün məqamların içində insanların artıq ruhlarına, təbii psixoloji şeylər də etkilidir, amma art terapiya tam da mənə görə insan təbiətdir, insan təbiətin ta kəndisidir və insanın ruhuna Həm musiqi ruhun qıdasıdır, psixologiya ruh haqqında elmdir. Yəni, tam kapsamlı insan ruhuna iyi gələn musiqi terapiyasıdır deyə düşünürəm. Çünki insan birinci sənətdir. İnsanın ən dərin katmanlarına enə biləcək metodikalarda art terapiya, bunun da başında musiqi terapiyasıdır. Eyni zamanda artıq təhsil sisteminə musiqinin tədrisi başqa şəkildə olmalıdır. Artıq bəstəkarların doğum tarixini, hansı əsərlərinin olduğunu əzbərləməkdən başqa bir level-a keçməlidir musiqi dərsləri. Artıq musiqi dərsləri təhsil alan şagirdləri həm iyiləşdirməli, eyni zamanda da onların beynini öyrənməyə hazır şəkilə gətirməlidir. Və bununla bağlı da çox ciddi elmi tədqiqatlar var ki, musiqi təhsili, alət ifası nəinki insana psixoloji təsir edir, eyni zamanda insan beynini, fiziyolojisini belə dəyişir. Yəni, məsəl üçün, iki lobumuzu birləşdirən bir hissə var beynimizdə, korpus kallosum deyə adlanır və həmin hissə hər iki yarım kürənin paralel fəaliyyətini daha yaxşılaşdırır. Və həmin hissədə, məsəl üçün, fortepiano alətində ifa edən insanlarda daha qalın olur. Və yaxud da incəsənətlə məşğul olan insanlar daha yaradıcı olurlar. Yəni, bizim məktəbdə öyrətdiyimiz nəzəri bilgilərin, şagirdlərimizin artıq bir yaradıcı fikirdə istifadə olunacaq bir şəkilə gətirməyimiz üçün onların beyinlərini, musiqi və incəsənət təhsili artıq təhsil sistemində başqa bir levela keçməlidir.
İnşallah bir gün buna da nail olar diye düşünürüm. İnşallah. Bahar xanım, mən dəfələrcə bəzi insanların çalışarkən ya da öyrənərkən musiqidən gerçəkdən faydalandıqlarını görmüşəm. Bunu araşdırdığımda diqqətimi çəkən durum bu olubdur ki, bu insanlar musiqi ilə bəllək və odaqlanma mərkəzlərini gücləndirirlər. Musiqi də bəllək və odaqlanma mərkəzlərini bəlli bir səviyyədə hərəkətə getirir bu insanlarda. Ancaq burada bireyin musiqiyə olan yaxlaşımı və kişilik özəllikləri də bildiyiniz qədərilə böyük rol oynayır. Sizcə musiqi insan hafizəsinə və konsantrasyon yetənəyinə etkisi haqqında nə düşünürsünüz? Bu konuda nə deyə bilərsiniz? Musiqi insanı konsantrə edir, əgər sözləri yoxdursa, yəni melodiyadırsa, bəli, konsantrə edir. Və nəinki başqa tədqiqatlar, mən öz tədqiqatımda da gördüm ki, yeniyetmələrlə soğuğa aparanda onların çox faizi dərsi musiqi ilə etdiklərini qeyd eləmişdilər anket sorğularında və ən çox da riyaziyyat fənnini qeyd eləmişdilər. Bu, heç təsadüf deyil. Riyaziyyat fənnini musiqi müşahidə ilə eləmək faizi, yəni sorğuda daha çox idi. Burada məsələ nəinki diqqəti cəmləməkdən gedir. Burada eyni zamanda musiqinin motivasiya elədiyi məqamı var. Çünki siz bir şeylə məşğulsunuzsa, özünüzü yaxşı hiss eləməlisiniz. Bir fən sizə özünüzü nə qədər yaxşı hiss etdirər. Amma sevdiyiniz bir şeyin müşayiəti ilə o fənni eləyirsinizsə, məsəl üçün, mən indi fəndən söhbət gedir, onu deyirəm. Təbii ki, siz özünüzü yaxşı hiss eləyəndə beyninizdə bir mutluluk hormonu ifraz olunur. Mutluluk hormonu ifraz olunursa, siz mutlusunuz və yaptığınız işi daha iyi anlayırsınız. Bundan əlavə də beynin belə bir funksiyası var. Beyin arasında duyğu bağı yaratmadığı heç bir informasiyanı qəbul etmir. Bu zaman biz bunu da deyə bilərik ki, demək ki, sevərək dinlədiyimiz musiqi bizim ruh halımızı etdiyimiz bir çalışmaya daha, necə deyim, daha sevəcən edir onu bizim üçün. Burada artıq nəinki diqqətin, konsentrasiyanın olması və digər məsələlər. Burada musiqi eyni zamanda da motivasiya eləyir insanı çalışdığı işə. İstər ev yığışdırın, istər dərs oxuyun, istər kitab oxuyun. O sizi motivasiya eləyir həmin işə və siz də o işi daha yaxşı ruh halı ilə eləyirsiniz. O zaman da etdiyiniz işdən yorulmursunuz, o sizi özünüzü daha yaxşı hiss etdirir. Belə bir döngünün içərisində olursunuz siz əslində və həqiqətən də musiqi müşahidəti ilə, təbii ki, orada əgər söz yoxdursa, yəni melodiyadan söhbət gedir. Çünki sözlər olanda beyin qarışa bilir həm oradakı söz, həm sizin əgər zehni bir iş görürsünüzsə, dərs eləyirsinizsə məsəl üçün, yaxud da kitab oxuyursunuzsə, o sizi qarışdıra bilər. Amma melodiya dinləyirsinizsə, bu zehni çalışmalar etdiyiniz zaman, o sizi daha yaradıcı edər. Məsəl üçün, mənim bir yöntəmim var. Mən hər hansısa bir şeydə yaradıcı bir fikir axtarıramsa, bir çözüm yolu bulmaya çalışıramsa, mən hər zaman caz musiqisi dinləyərəm. Niyə? Çünki cazda çoxlu improvizasiya var. Bir musiqinin başqa formalarını dinləyəndə siz də başqa şeylər düşünməyə motivasiya olursunuz. Yəni, bunun arasında belə, bu bəlkə də bu ancaq məndədir, bəlkə də başqa insanlarda olmaz, amma hər insan öz musiqisini, öz dinlənmə musiqisini, öz çalışma musiqisini oxuyanda hansı musiqini dinləyər və ona daha iyi gələr, bunu tapa bilər və tapsalar, inanın ki, bəzi şeylər onlar üçün daha rahat olacaq. Bahar xanım, bəzi səslərin və ya musiqilərin insanlarda rahatsızlıq və ya hətta stres yaratdığı da bir gerçəkdir. Məncə bu musiqinin sadəcə bir səs deyil, eyni zamanda titrəşim və enerji ilə də ilgili olduğunu göstərir.
Musiki'nin derin psikolojik etkisini göz önünde bulundurduğumuzda her kəsin ona fərqli şəkillərdə tepki verməsi de son dərəcədə doğal bir durumdur. Sizin eyni caz musiqiyə verdiyiniz tepki kimi. Bu arada Bahar Hanım, bu sualı soruşmak istəyirdim ki sizden. Sizce bəzi musiqilər ya da səslər bizdə olumsuz duyğular və rahatsızlıqlar yarata bilir mi? Təbii. Hətta mən deyərdim ki, bunun üçün külli miqdarda pul xərclənir. Bəzi mahnı bəstələrində xüsusən elə ritmlər, elə ona jinglelar deyirlər, qısa musiqi parçaları qoyulur ki, bizim beynimiz həmin musiqini, həmin hissəni daim dinləmək istəyir. Bir bağımlılıq yaradır. Hətta bunun nəzəriyyədə adı qulaq qurdudur. Yəni, qulağınızdan daxil olur, qurd kimi beyninizdə daim dönür durur. Reklam musiqiləri, film musiqiləri və s. kimi hətta bəzi hit olan mahnılar belə sırf bunun üçün yazılır. Hətta mən sizə deyərdim ki, bugün müşahidə elədiyim ən böyük şey musiqi piyasasının insanların travmasından necə deyim, öz şeylərini, öz bazarlarını döndürürlər, belə deyim. Çünki hansı dönəmdə insanlar hansı travmaları yaşayırlarsa, onlar bunu çox gözəl duyurlar və həmin motivdə musiqi, mahnı həmin il hit olur. Əgər Spotify-da birinci olan mahnıların içəriyinə baxsaz, hamısı aşk acısıdır. Niyə? Çünki əhalinin gənc qismi varsa ki, musiqinin kimlər, o cür musiqiləri kimlər dinləyir? Gənclər. Gənclər ən çox nə yaşayır? Aşk acısı. Aşk acısı içəriyində olan mahnı da birinci olur. Əslində o cür mahnıların birinci olması məsələsi mütəxəssisləri düşündürməlidir. Acaba nədən bu yaş aralığı bu musiqini bu qədər dinləyir? Bugün o cür musiqilər gənclərin yaşadığı travmaları bəsləyərək para qazanırlar. Mən dərslərimdə bunu tələbələrimə çoxca anlatıram. Baxın, sizi birinci o hissi yaşadırlar, sonra da o hissi yaşayaraq sığındığınız mahnını sizə satırlar. Və siz həmin o və belə bir məsələ olur da, məsəl üçün siz o musiqini dinləyirsiniz və düşünürsünüz ki, ay, heç kim məni anlamır, amma bu mahnı gör məni necə anlayır? Görün onun müğənnisi məni necə anlayır? Görün onun bəstəkarı məni necə anlayır? Və sizin beyniniz özünü qorumaq üçün onu ən gözəl anlayan bir şeyə sığınır. Və o mahnılar da olur birinci. Və beynimizin çox mükəmməl, yəni bu təbiətən belə yaranıb, musiqi nəzəri bilgisi var, duyumu var deyərdim. Çünki musiqi nəzəriyyəsində bəzi akkordlar var ki, o akkordlar həll olunar. Bunu musiqiçilər çox yaxşı başa düşəcəklər, mən nə deyirəm. Həmin akkordlar həll olmayanda bizim beynimizdə yarımçıq bir şey qalır. Yarımçıq bir səslənmə. Və beynimiz həmin səslənməni tamamlamağa çalışır. Yəni, həmin akkordu həll etməyə çalışır. Amma o musiqilərin içində bilərəkdən həmin akkordlar həll olmamış saxlanıldığı üçün sizin beyniniz onu daim dinləmək istəyindədir ki, indi dinlə həll olunacaq, indi dinlə kapanacaq, indi dinlə tam akkorda tonikaya gələcək, amma olmur, çünki o musiqi elə bəstələnməyib. Burada musiqi nəzəriyyəsinin də çox incə məqamları var və bunu bilən insanlar musiqilərdə o şeyləri istifadə edirlər. Və siz beyniniz qısır döngüdə həmin musiqini dinləməyə başlayır. Və bunu da mən sizə psixologiya tərəfindən izah edeyim. Geştart psixologiyası, Geştart nəzəriyyəsi. Geştart nəzəriyyəsində nə deyilir? Beyin hər şeyi tamamlamaq istəyir. Yarım heç nə qalsın istəmir. Hər hansısa bir hadisəni yaşamışsınızsa, məsəl üçün yaz dönəmi var. Düzdür, o psixologiyada nə deyilir? 40 gün yasını yaşa bitir, sonra terapiyasını al və içində o məsələni həll et.
Kim yas dönəmini tamamlamayıbsa, kim sevinç dönəmini tamamlamayıbsa, hər hansısa bir duyğunuz tamamlanmayıbsa, siz onu içinizdə bitirməmisinizsə, bütünləşdirməmisinizsə, o sizin həyatınızın hər alanında sizin qarşınıza çıxacaq. Məsəl üçün, həmin o nəzəriyyədə ona deyir ki, mütləq tamamlanmalıdır, çünki beyin tamamlanmadan dayanmaz. Həmin o musiqilərdə, həmin o tamamlanmağa imkan verməyən musiqilərdir. Nəzəri cəhətdən onu yarım saxlayan bəstəkarlar mı deyim artıq kimlərsə, onu xüsusi o şəkildə yazırlar və insanlar onları dayanmadan dinləmə gərək, dinləmə istəyir, çeydirlər. Və onu da deyim ki, çox mahnılar bugün travmaları tetikləyən mahnılardır. Travmanı tetikləyən mahnı yazılır, sonra da gəl bu mahnı ilə də sənin travmanı çözək mahnıları yazılır. Doğrudur sizin vurguladığınız. Bahar xanım, gənclərdən danışmışkən, günümüzdə gənclərin musiqi tərcihləri, onların kişilik gəlişimində və duyğusal həyatında, az öncə də vurguladınız, çox önəmli bir rol oynayır. Dinlədikləri musiqi onlara sadəcə eyləncə deyil, eyni zamanda özlərini ifadə edə bilmə imkanı da sunur. Gənclərin musiqi seçimlərinin dünyaya baxış açılarını və duyğusal durumlarını dərindən etkilədiklərini düşünürəm mən. Bu arada siz bu gənc nəslin musiqi tərcihləri konusunda nə düşünürsünüz? Sizcə gənc nəslin musiqi tərcihləri onların psixolojik durumunu necə etkiləyir? Heç də yaxşı etkiləmir. Bunu çox rahat şəkildə deyərəm, altından da imzamı çəkərəm. Çünki hər il dərs dediyim universitetdə, hər girdiyim qrupa mütləq dinlədiyi musiqilərin listəsini hazırlayıram. Onlardan alıram bu listələri və kiçik bir oyun keçirdirik bundan bağlı. Sırf musiqi insanı necə formalaşdırır, onların özünə, özlərinə, özləri vasitəsilə göstərirəm. Nəinki gənclərin, mən artıq uşaqların dinlədiyi musiqilərdən narahatam. Çünki bugün uşaqlarımız hansı mahnıları oxuyurlar, hansı mahnılara eşlik edirlər, hansı emosiya ilə eşlik edirlər, bu həqiqətən heç yaxşı bir şey deyil, heç yaxşı bir yerə də aparmır. Çünki musiqi estetik tərbiyədir. Əgər qeyri-estetik musiqi dinləyiriksə, demək ki, qeyri-estetik bir şəxsiyyət yetişir və musiqi tərbiyə edir. Məsəl üçün, təbiət mahnıları, məsəl üçün, ağac, gülə yazılan mahnılar təbiəti sevməyi tərbiyə edir. Vətən mahnıları vətəni sevməyi tərbiyə edir. Ana mahnıları ananı sevməyi tərbiyə edir. Sevgi mahnıları necə sevməyi tərbiyə edir. Əgər bugün dinlənilən mahnıların içəriyində, musiqilərin yapısında gözəl sevgi tərbiyə edilmirsə, içəriyində bir şiddət varsa, bir ay özümü öldürərəm, səni öldürərəm, dünyanı yandıraram, oranı belə eləyərəm, buranı eləyərəm varsa, demək ki, bizim gənclərimiz şiddət içərən sevgi ilə tərbiyə edilir. Və bugün nəzər salsaq ki, sevgilər hansı boyutdadır, hamısı daha çox fiziki təmas və şiddət içərirsə, hamısı bağımlılıq üzərindədir. Bağlılıq üzərinə deyilsə, bizim artıq gənclər arasındakı sevginin, ümumiyyətcə insanlar arasındakı münasibətin şöylə bir kalbdən kalbə duyğu deyil də, daha başqa motivlərdədirsə, mən deyərdim ki, bunun birinci səbəbi musiqidir. Biz Azərbaycan, hələ başqa yerə getmirəm, Azərbaycan musiqi tarixinə nəzər salsaq, biz nəyi görərik? Biz görərik, Üzeyir Hacıbəyli musiqisindən bu yana gəlin. Fikir Əmirov, Qara Qarayev, Cəhəngir Cəhəngirov, Süleyman Ələsgir və s. Vəlax, Səid Rüstamov. Həmin dövrlərdə, bax, heç sözləri demirəm, musiqilərin içəriyinə baxsaq,
akordların tərkibinə baxsaq, ladlara baxsaq, akord tərkiblərinə baxsaq. Məsəl üçün, Tofiq Quliyev mahnılarının akordları necə, hamısı işıqlı, hamısı insanın bir içini qaldıran, bir duyğusunu yüksəldən musiqilər idi. Bugün sevgi musiqilərinə baxaq, hamısı 3 notun, 4 notun üzərində davamlı dönən və çox bəsit ritimli. Bəsit ritimli. Ya bu ritim, bu lad, bu melodiya insanın özünü necə hiss etdirər? Necə sevgiyə motiv verər sənə? Səni necə sevən birinə çevirər? Əslində, heç bunun üçün nə nəzəriyyəçi, nə də başqa, yəni bir mütəxəssis olmağa gərək yoxdur. Əvvəlki sevgi acısı mahnılarını da dinləyin. Hamısının içərisində bir mədəniyyət, bir estetika var idi. Amma bugün mən həm yeniyetmələrin dinlədiyi musiqiləri dinləyirəm, həm uşaqların dinlədiyi musiqiləri dinləyirəm, çünki anlamaq üçün birinci onların dinlədiyini dinləmək lazımdır, həm də gənclərin dinlədiyi musiqiləri dinləyirəm. İçəriklər aşağı-yuxarı aynı. Mənə belə elədin, səni belə olasan, sən belə oldun, mən bəs neyinəyəcəm, öləcəm, itəcəm, batacam və s. və laxır. Baxın, qulaqdan bu daxil olursa beynə, demək ki, beynimizdəki bağlantıların yaranmasında, laf elmi desək, beyində neyronlar arası sinapsların yaranmasında birbaşa bu duyğular, birbaşa bu ifadələr, birbaşa bu melodiyalar çox böyük rol oynayır. Və sonra həmin beyin bağlantılarıyla, həmin şemalarla, belə deyim, o musiqinin yaratdığı şemalarla insanlar sevgi axtarırlar və tapırlar da. Çünki onun sevgi tərbiyəsi artıq bu şəkildədir və maalesef beyin gedir, harada ona uyğun şema varsa, onu tapır. Doğrudur. Artıq Bahar xanım, musiqinin bəzi musiqilərin rahatlatıcı və stres azaltıcı etkisi tartışılmazdır. Özəlliklə doğal səslərin ya da yavaş tempolu musiqilərin beyin dalğalarını yavaşlatdığı və bizi sakinləşdirdiyi düşünülür. Mənim düşüncəmə görə musiqi stres yönətimində bir meditasyon aracı olaraq kullanılır. Siz bu konuda nə düşünürsünüz? Musiqinin stresi azaltmada necə bir rol oynadığını düşünürsünüz? Musiqi stresi azaldır əgər o insan stresini azaldan musiqini dinləyirsə. Və yaxud da o insan bilincindədir ki, bu musiqi onun stresini azaldır. Musiqinin beyin dalğalarına fərqli təsir elədiyi çox az tədqiqat vasitəsi ilə, yəni çox az belə bir tədqiqat aparılıb, çox olsaydı nə gözəl. Amma bir dənə tədqiqat var ki, məsələn, klassik musiqilər daha çox xəyal qurma dalğasına keçirdir beyni, amma məsəl üçün, çox hard rock musiqiləri isə daha oyadır sinirləri və s. və ilaxır. Yəni, həmin musiqiləri dinlətib də beyin görüntüləri alınır bəzi tədqiqatlarda ki, bunun geçərlilik payı da var. Çünki nələr sizin ürək döyüntünüzü hızlandırır, nəfəs alış-verişinizi hızlandırırsa, siz bir o qədər kontrolu kaybedirsiniz. Kontrol nə zaman insan kontrolda olur? Nə zaman ki, düzənli nəfəs ala bilir? Nə zaman ki, hər şey istər nəfəsi, istər bədəni, istər dinlədiyi və s. və ilaxır, onları daha belə sakit, öz kontroluna gətirə biləcəyi şəkildə olur. Amma yenə deyirəm, bu yenə də fərdə özəl bir şeydir. Hər sakit musiqi insanı sakitləşdirməz. Olan bir şey danışım. Demək ki, bir konferans idi və həmin konferansda insanlara çox yaxşı gələcək deyə bir sakit musiqi başladı səslənməyə. Bir dənə qadının ürəyi getdi. Niyə? Çünki oğlu rəhmətə getmişdi və oğlunun ən sevdiyi musiqi o olubmuş və o indi həmin musiqini dinləyəndə oğlu yadına düşdü və ürəyi getdi. Yəni, biz konu insansa, maalesef çox da ümumi danışa bilmirik. Hər insana məxsus musiqisi vardır,
Təbii ki, əgər o bilinçli şəkildə, ağıllı bir şəkildə həmin musiqini seçib və anlayırsa ki, bu onu həqiqətən də sakitləşdirir. Yəni, hər insana görə bəzi şeylər dəyişə bilir. Bahar xanım, musiqi eyni zamanda bir toplumun kimliyini şəkilləndirən çox önəmli bir kültürel araçdır. Fərqli topluluqlar musiqi aracılığıyla ortak bir duygu ve düşünce oluşturabilirler. Örneğin ulusal marşlar ya da halk mahnıları kimi musiqiler toplumun birlikte hareket etmesini ve kolektif bir bilinç oluşturmasını sağlayırlar. Bu konuda, bu bağlamda musiqinin toplumsal payı cüzləndirdiyi, bir araya gətirdiyi aydınlaşdırır. Bu konuda siz nə düşünürsünüz? Musiqinin kollektiv bilinç və toplumsal bağlar üzərindəki etkisi haqqında nə düşünürsünüz? Musiqinin elə birinci yaranma səbəbi məncə sosiallıq olub. Yəni, musiqi mənə görə ilk yaranma səbəbi elə ünsiyyət olub, ünsiyyət üçün olub. Yəni, İki insanı bir araya gətirmək, daha sonra 3, 4 və bir çox insanı və bu da heç təsadüfü deyildir ki, bütün savaşlarda mütləq bir alət olub, bu ya davul olub, bu ya, məsəl üçün, Azərbaycan dastanlarında görürük ki, bu qopuzdur, başqa mədəniyyətlərdə görürük ki, bu fərqli alətdir. Mütləq musiqi sosiallığa, eyni amala, eyni duyğuya hitab etmək üçün olub və həmişə də olacaq. Və bir cəmiyyətin hansı yolu keçdiyini, hansı mədəniyyət yolunu keçdiyini görmək istəyirsinizsə, sadəcə ildən ilə dəyişən musiqilərini dinləyin və görəcəksiniz ki, o xalq, o cəmiyyət hansı yolu keçib, əvvəl hansı duyğu və düşüncədə kapasitədə olub, hətta kapasitədə olub. Mən düşünürəm ki, eyni zamanda bu kapasite məsələsidir musiqi. Və bugün hansı musiqi həmin ölkədə, həmin dövlətdə hökmranlıq eləyir, çox bariz görürük ki, həqiqətən də musiqini dəyişin, cəmiyyətin duyğusu, düşüncəsi, fikri dəyişsin. Bizim bayaq dediyim kimi, bizim əvvəl musiqilərimiz hansı şəkildə olub, bugün musiqimiz hansı şəkildədir, musiqimiz hansı şəkildədir deyəndə lütfən yanlış anlaşılmasın, bugün hakimiyyət sürən musiqi hansı şəkildədir, televiziyalarda çalınan musiqilər hansı şəkildədir, radiolarda səslənən musiqilər hansı şəkildədir, bugün uşağın və gənclin dinlədiyi musiqilər hansı şəkildədir. Bugün qiymətləndirmə proqramları var musiqidə. Orada hökmranlıq eləyən musiqilərdir bugün dinlənilən musiqilər. Neçə insan klassik musiqi eşidəndə bir dayanır, ayaq saxlayır, dinləyir, yoxsa kanalı çevirirmi? Məsələ tam da buradadır. Bizim insan bugün özünü necə hiss eləyir və ruhuna hansı qidanı layiq bilir? Doğrudur. Bahar xanım, son dönəmdə bir çox araşdırmalar göstərir ki, musiqi sadəcə ruhsal deyil, fiziksel sağlığımıza da önəmli qatqıları olubdur. Özəlliklə qəlb ritmi, qan basıncı və solunum üzərində olumlu etkiləri olubdur. Demək ki, musiqi bizi həm psixolojik, həm də fizioloji olaraq toxdaqlıq verir. Bu konuda nə düşünürsünüz? Musiqinin fiziksel sağlığımıza olan etkiləri haqqında düşüncələriniz nədir? Zaten ruha təsir edən bədənə hay-hay təsir edir. Çünki ruh duyğu durumu yerində isə bədən ona tabidir. Bədən o vaxt insana müharibə açır. O bədənin də bizə müharibə açma vasitəsi nədir? Xəstələnmək, psixosomatik bir durum. Yəni, ruhumuz, psixologiyamız, belə deyim, psixologiyamız artıq elə bir səviyyəyə çatır ki, bədən xəstələnir və deyir, artıq məni gör, artıq məni hiss et, artıq məni duy. Və musiqi terapiyası elə bu məqamda, eyni zamanda da gəlir ki meydana,
artıq inkişaf eləmiş ölkələrdə həkimlər dərman resepti yazanda mütləq aşağıda bir neçə seanslı musiqi terapiyası yazır. Yəni bu bədənimizin bizi dinləməyimiz üçün bizim özümüzü dinləyə bilməmiz lazımdır. Özünü dinləmək də elə sadə yolunun olmur. Dinləməyi musiqi dinləmək nənəsində öyrənirik biz. Musiqi dinləyən insan, hətta mən deyərdim ki, musiqi dinləməyi fərqli metodlarla edən insanlar. Mən bunu məsəl üçün tələbələrimlə edirəm, mən bunu uşaqlarımla da edirəm, mən bunu özüm də edirəm. Əgər siz fərqli dinləmə metodlarını bilirsinizsə, siz musiqini dinləyə bilən insansınızsa, siz özünüzü çox rahat dinləyə biləcəksiniz. Çünki siz dinləyə bilirsiniz. Eşitmək ayrı, dinləmək ayrı, duymaq, hiss etmək ayrı. Biz musiqi dinləyəndə hələ alət ifasından danışmıram. Amma alət ifası bizim beynimizin fiziologiyasını belə dəyişir. O da Alzheimer kimi və s. kimi xəstəliklərin bəzən önünü alan bir metoddur. Yəni, bugün musiqi necə bədənimizin sağlamlığı üçün biz idmana gedirik, ruhumuzun və beynimizin sağlamlığı üçün hər kəs bir alətdə ifa etməyə bacarmalıdır deyə düşünürəm. Və bunu bilinçli şəkildə etməlidir, musiqiçi olmaq üçün deyil. Sırf duyumu iyi olsun deyə, hiss edə bilsin deyə, eşidə bilsin deyə, eşitdiyini hiss etsin. Məsələn, incəsənət adamları ilə danışanda, gerçək incəsənət insanı ilə danışanda, siz insanın səsindən onun nə hiss etdiyini, nə düşündüyünü duya bilirsiniz. Çünki siz musiqini dinləyən də eyni zamanda onu hiss edirsiniz. Yəni, sizin musiqi dinləməniz sizə eyni zamanda dinləməni də tərbiyə edir. Hiss etməyi də tərbiyə edir. Eyni zamanda dinləyib hiss etməyi bərabərcə etməyi də tərbiyə edir. Yəni, çox kompleks tərbiyə məsələsidir musiqi. Və musiqi terapiyasının kullanıldığı ölkələrdə Parkinson xəstəliklərində musiqi terapiyası istifadə olunur. Alzheimer xəstəliklərində musiqi terapiyası istifadə olunur. Bəzi sağalma sürecinə iyi gəlsin deyə insanın motivasiyonunu iyi tutmaq üçün olunur. Hətta xərçəng xəstələrinin bu kimyoterapiya ki alırlar onlar. Kimyoterapiyadan sonra onlar bəzi dərmanlar alırlar ki, ürəkləri bulanmasın, daşları gicərlənməsin və s. və ilaxın. Bir tədqiqatda iki qrup olub, bir xərçəng xəstələrinə kimyoterapiya zamanı musiqi dinlədilib, təbii ki, hamısının ortaq sevdiyi bir musiqi. Digər bir qrupa isə, bir qrup xərçəng xəstələrinə isə kimyoterapiya zamanı heç bir musiqi dinlədilməyib. Musiqi dinlədilən xərçəng xəstələri kimyoterapiyadan sonra dərmana ehtiyac duymayıblar. Zatən o dərmanların beyində ifraz elədiyi hormonu musiqi ifraz etdirir. Gərək qalmır dərmana. Zatən musiqinin olayı budur. Bədən üçün lazım olan bir çox şeyi təbii ki zamanında istifadə olunarsa, o bədən üçün eləyir, o beyində o funksiyanı yerinə yetirir. Doğru istifadə olunarsa, doğru mütəxəssis tərəfindən istifadə və zamanında istifadə olunarsa, ruha iyi gələr, ruha iyi gəldiyi üçün bədənə iyi gələr. Çox sağ olun, dəyərli Bahar xanım. Proqramımızın sonuna yaxınlaşdıq. Sözünüz, söhbətiniz, artırmaq istədiyiniz varsa, buyurun. Mən ən sonda bütün insanlara, yer kürəsindəki yaşayan bütün insanlara gözəl həyat simfoniyası diləyirəm. Necə ki, simfonik orkestrda fərqli musiqi alətləri var, onları tək-tək dinləsəz o qədər də möhtəşəmliyi olmur, amma orkestri dinləyəndə möhtəşəm ifa eşidirsiniz siz oradan. Bu həyatda hər səs var. Siz yaşadıqca, siz mənalı yaşadıqca, siz fərqindəlikli yaşadıqca həyatınız həqiqətən də bir simfonik orkestrdan dinlənən musiqi qədər möhtəşəm olur. O səbəblə də hər kəsə fərqindəlikli mənlik diləyirəm və möhtəşəm həyat simfoniyası diləyirəm. Çox sağ olun, çox təşəkkür edirik.
Değerli izleyiciler, bugün musiqinin psixolojimiz üzerinde təsirlerini araştırdık. Gördüğünüz kimi musiqi yalnız eğlencə vasitesi değil, o insanın daxili dünyasını formalaştıran güclü bir vasitədir. Qonağımız Bahar xanım Bəylərova bizə bu konuda çox değerli məlumatlar verdilər. Ve bize gösterdikleri musiqi terapiyası, bellek ve konsantrasyon ve emonasyon vəziyyətimize büyük təsir gösterebilir dediler. Umut edirəm ki sağ qalasız, selamet yaşayasız, gələn görüşe kadar əsən qalın, hələlik.